Mən əminəm ki, 2019-cu ildə də qarşımıza qoyduğumuz bütün vəzifələri biz icra edəcəyik və bu ildə ölkəmiz üçün uğurlu il olacaqdır. Mən giriş sözümdə qeyd etdim ki, keçən il dərin islahatlar ili olmuşdur və bu islahatlar özünü göstərdi. Cəmi il ərzində özünü göstərdi və əlbəttə ki, gələcək illərdə daha böyük həcmdə özünü göstərəcək. Xüsusilə vergi sahəsində, gömrük sahəsində aparılan islahatlar çox böyük əhəmiyyət daşıyır. Və bu sahələrdə sağlamlaşdırma prosesi gözəl nəticələr verir. Və bizim maliyyə imkanlarımız genişlənir və görülmüş işlər, yəni artıq apardığımız islahatlar bu ildə özünü böyük dərəcədə göstərəcək. Burada qeyd olundu ki, gömrük sahəsində aparılan islahatlar nəticəsində biz büdcəmizi böyük dərəcədə artıra bilmişik. Hətta keçən il büdcəyə dürüstləşmə apararaq büdcəmizi artırmışıq ki, əlavə işləri görə bilək. Həm sosial sahədə əlavə vəsait ayrıldı, həm infrastruktur layihələrinin icrası ilə bağlı. Yəni, bütün bunlar nəyə görə mümkün olmuşdur? Ona görə ki, həm vergi, həm gömrük sahəsində yeni yanaşma artıq mövcuddur. Yeni icraçılar vəzifəyə gətirildi, rəhbərlikdə dəyişikliklər edildi və hər bir ölkə üçün xüsusi əhəmiyyət daşıyan iki qurum indi çox yaxşı işləyir. Şəffaflıq, dürüstlük, korrupsiya, rüşvətxorluğa qarşı çox ciddi mübarizə aparılır və aparılacaqdır. Və bu işlərdə əli olan adamlar məsuliyyətə cəlb olunur, vəzifədən kənarlaşdırılır. Yəni, tam sağlamlaşdırma prosesi gedir və artıq keçən ilin timsalında biz gözəl nəticələri görə bilmişik. Vergi sahəsində də çox dərin islahatlar aparılıb və vergi planının yerinə yetirilməsi hesab edirəm ki, çox yüksək qiymətə layiq olan bir məsələdir. Çünki əvvəlki rəhbərlik tərəfindən buraxılmış göbut səhvlər ona gətirib çıxarmışdır ki, gələn illərin vergiləri yığılırdı, beləliklə bir piramida yaradılırdı, sahibkarlar incidilirdi, sahibkarlara qarşı əsassız tələblər irəli sürülürdü və vergi sahəsində özbaşınalıq hökm sürürdü və bir çox xoşa gəlməz əməllər müşahidə olunurdu. Bütün bunlara son qoyulmalıydı və son qoyuldu və həm vergi, həm gömrük sahəsində yeni rəhbərlik, keçən ilin təcrübəsi onu göstərir ki, göstərişlərimi yaxşı yerinə yetirirlər. Bu sahələrdə aparılan islahatların nəticələrini biz bundan sonraki illərdə də görəcəyik. Bu sahələrdə tam şəffaflıq və dürüstlük olmalıdır. Və bu sahələrdə işləmiş insanlara da, işçilərə də xəbərdarlıq edildi ki, əvvəlki qayda ilə işləmək mümkün olmayacaq. Və onlar özləri də bu nəticəni çıxartsınlar. Kim ki nəticə çıxarmır, onlara qarşı tədbirlər görülür. O cümlədən cinayət məsuliyyətinə də bir çox adamlar cəlb olunurlar. Mən tam əminəm ki, aparılan islahatlar nəticəsində həm bizim gəlirlərimiz artacaq və artıq artıb 1 milyard manat əlavə gömrük vəsait toplayıb. Eyni zamanda kölgə iqtisadiyyatına biz böyük zərbə vurmuş olarıq. Bu, böyük bəladır və bu bəla ilə bağlı biz çox ciddi mübarizə aparırıq. Kölgə iqtisadiyyatı Azərbaycanda olmamalıdır. Düzdür, elə bir ölkə yoxdur ki, orada kölgə iqtisadiyyat olmasın. Biz kölgə iqtisadiyyatına qarşı həm inzibati yollarla, həm institusional yollarla, o cümlədən islahat yolu ilə mübarizə aparırıq, aparacaq. Vergi sahəsində aparılan islahatlar qanunsuz məşğulluğa son qoymalıdır
və icbari tibbi sığortanın tam işə düşməsi nəticəsində hesab edirəm ki, qanunsuz məşğulluq bir faktor kimi ümumiyyətcə aradan qaldırılacaq və kölgə iqtisadiyyatına qarşı mübarizə metodları kifayət qədər çox şahəlidir. Onların hamısından biz istifadə edirik və edəcəyik. Və hər kəs başa düşməlidir ki, Azərbaycanda bütün işlər qanun çərçivəsində aparılmalıdır. Heç bir qanunsuzluğa yol verilməyəcək və hər kəs nəticə çıxartsın. Ona görə bu ildə islahatların dərinləşməsi istiqamətində çox ciddi addımlar atılacaq. Bu təkcə vergi və gömrük sahələrinə aid deyil. Eyni zamanda sosial sahədə çox ciddi islahatlar aparılır. Bugün onların bir hissəsi səsləndirildi. Bu sahədə də vaxtı ilə çox böyük pozuntular olub, ədalətsizliklər olub. Bütün bunlar indi aradan qaldırılır və bu sistemdə tam vətəndaşlara xidmət edəcək.